Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Biləcəri qəsəbəsində Dəmiryol poliklinikasına yaxın, Ağ Saray Şaldı evinə yaxın, iki otaqlı həyət evimiz bu satışa. Bura həyətidir. Normal ölçülərdə həyəti var. Solda bu hissədə qladovkasıdır. Komba aparatı bu hissədə quraşdırılıb. Müəyyən əşyalar da yığmaq olar bura. Həyətdə burada böyle bir bulaq da yığılıb. Həyətdə istifadə eləmək üçün. Gördüyünüz bu kondisionerdə qalacaq. Daxil olub içəriyə. Bura mətbəxtdir. İstifadə yığılıb. Solda bu hissədə sanitar qovşağıdır. Təmirlə sanitar qovşağı var. Qoşadaşıyla inşa edilib. Bura belə bir otaqdır. Qonaq otağı kimi istifadə olunur. Real alıcı olsa qiymətdə də endirim olacaq. Qiymət də çox sərfəlidir. Yerinə görə. Burada da bir belə bir otaq var. Pəncərəsi də hüsəyətinə baxır. Yataq otağıdır. Əgər sizin də satışlı əmlakınız varsa bizə müraciət edin. Biz qısa zamanda satışına kömək edək. Kanalımıza abunə olmağı unutmayın. Evin ilkin qiyməti təyin olunub 33 min manat. Real alıcı olsa yenə qeyd edirəm, endirim olacaq. Sağ olun, bu qədər.